lar. Bugünkü yeni mövzumuz 19-cu əsrdə Azərbaycanın kənd təsərrüfatı, yəni ki 1870-ci 14 may islahatından sonra Azərbaycanın kənd təsərrüfatında baş vermiş dəyişikliklər haqqında sizə məlumat vermək istəyirəm. İlk növbədə görək 70-ci ildən sonra Azərbaycanın islahatdan sonra Azərbaycanın kənd təsərrüfatında hansı dəyişikliklər baş verir. İlk növbədə 1870-ci 14 may islahatı bildiyimiz kimi sahibkər kəndlilisinə aid idi aman islahatlara görə hər bir kəndliyə 15 yaşından yuxarı hər bir sahibkərə gəldisə 5 dəsət torpaq sahəsi verilirdi. Artı torpaqlar onlardan kəsilib götürülürdü. İndi zamanda kəndliyə öz torpağını satın almaq, yaxud da ki onu satmaq hüququ verilmiş olurdu. E, kəndli Deməli, bu torpağın pulunu verib qutal naqədən müvəqqəti mükəlləfiyyətli hesab edilmiş olurdu. Bu islahat naqədə yarımçıq xarakter daşısa da buruşa xarakteri daşıyıdı, buruşa islahatı idi. Nəticədə kənddə kapitalizm münasibətləri bu islahatdan sonra inkişaf etməyə başlayır. Torpaq azad alqı-satq obyektinə çevrilir. Ticarət təchkinçiliyi genişlənir, texniki bitkilərin becərilməsi genişlənmiş olur. Bəzi sahələrlə üzrə ixtisaslaşmalar baş verir. Kənd təsərrifatında muzdlu əmək tətbiq edilməyə başlandı, kəndli arasında təbəqələşmə yarandı, təbəqələşmə ya da torpaqsız, az torpaqlı və bir də ki, orta vəb kəndli meydana gəldi ki, e, eyni zamanda iki dəfə olaraq Azərbaycan da traktorlarda və müxtəlif maşınlardan istifadə edilməyə, kənd təsərrifatına edilməyə başlandı. Bütün bunların hamısı kənddə kapitalizm münasibətlərinin inkişaf etməsinə yətib çıxartmış oldu. Və bu dövrdə Azərbaycan da qolçmaq təsərrüfatı meydana gəldi. Qolçmaq kimdir? Avropada, Amerikada qolçmaq fermer hesab edilirsə, Azərbaycanda isə varlı kəndliyə, orta kəndliyə qolçulmaq deyildi. Mən qolçumu kapitalist kənd təsərrüfatında məzdli əmək tətbiq edib, daha çox bazar üçün məhsul istehsal edən sahibkara məsk qolçulmaqlar demiş olurdu. Onlar əhalinin kəndinin az bir hissəsini təşkil etsə də, istehsal edilən məhsulun böyük bir hissəsini məsk qolçuqlar vermiş olurdular. Yəni qolçulmaq kənd burjuazisi hesab edilir. Şəhər 1890-cı ildə Azərbaycanda Qafqaz su müfəttişdiyi yaranır. Yəni pul sudan pullar istifadə etmək haqqında əsasnama qəbul edilir 1890-cı ildə. Həmin Qafqaz su müfəttişliyi dedim ki, 1890-cı ildə və su müfəttişlərinin yan murab, yağdakı cuvar deyirdilər. Demə su müfəttişliyi neçə neçə dəyərlandı 1890-da -də Qafqaz su müfəttişliyi yaranıb. Su müfəttişlərinə deyirdilər murab və yağdakı cuvar deyirdilər. Bu dövrdə Azərbaycanın əhalinin böyük bir hissəsidir, məsələn ki, 90 faizə yaxını hər dəsa kəndlərdə yaşayırdılar. Əsasən əkinçilik və maldarlıqla məşğul olurdular. Bu dövrdə Azərbaycanın ən böyük taxıl anbarı Yasavetopol quberniyası hesab edilirdi və taxılın da dediyim kimi böyük bir səsasən qolçumaq təsərrüfatı vermiş olurdu. Yəni Yezovetopol quberniyası taxılçılığı ilə bu şəhər demək olar ki ixtisaslaşmışdı. Və çəltikçiliyi üzrə hansı bölgəmiz ixtisaslaşmışdı? Ən çox çəltik Şəki ilə Lənkəran qəzalarında yetişdirilmiş olurdu. 19-cu əsrin 80-90-cı illərində pambıqçılıq geniş yayılmağa başlamış oldu. Daha çox qazanc gətirən sahə məs pambıqçılıq hesab edilmiş olurdu. Pambıq birkisi müstəmləkə bitkisə hesab edilirdi. Ən çox qazanc gətirən bu idi. Əsasən Rusiya və Polşanın toxuculuq müəssəsləri Azərbaycanın xam pambığı, xam məhsulu, pambıq xam məhsul məs Rusiya ilə poşam toxuculu fabriklərinə getmiş olurdu. Bu dövrdə Azərbaycan da lap qədimdə olduğu kimi yenə də ipəkçilik inkişaf edirdi. Azərbaycan da ipəkçiliyin mərkəzi Nuxa, yəni Şəki hesab edilirdi. Buna görə də burada ipəkçilik çox geniş inkişaf etdiyindən buranı Qafqazın Lyonu adlandırırdı. Bildiyimiz kimi Lyon Fransa'da olan bir şəhərdir və Avropada da ən böyük ipəkçilik mərkəzi Lyon hesab edildiyindən Şəkini də Nuxanı da Qafqazın Lyonu adlandırmış olurdular və bildiyimiz kimi Azərbaycanın da ilk kapitalist müəssisəsi məhz ipəkçilik sahəsində meydana gəlmişdi. O da Nuxada yaranmışdı. Hansının 1827-ci ildə yaradılan Xanabad manufakturasını göstərə bilərik. Və ipəkçinin inkişaf etməsinə bir müsbət təsir də ondan ibarət oldu ki, 1887-ci ildə Tiflisdə Qafqaz ipəkçilik stansiyası yaradılır. Bu, dediyim kimi, ipəkçinin inkişaf etməsinə köməklik göstərdi. Azərbaycanda bu dövrdə tütünçülük də inkişaf etməyə başlamışdı. Bildiyimiz kimi Qafqaza Azərbaycanə tütün nə zaman gəlmişdi? 16-cı əsrin sonlarında meydana gəlmişdi. Bunu Portuqallar Avropaya və Azərbaycanə gətirmişdi və bu dövrdə Azərbaycanda tütünçülük də inkişaf edirdi. Əsasən iki sort tutum, tütün biçəylərdi. Samsun və Trabzon sortları biçəylirdi. Nə görə Azərbaycanda tütünçülük inkişaf etdi? Ona görə ki xarizdən gətirilən tütün məhsulları üzərinə yüksək aksiz vergisi yüksək verildiyindən ölkə daxilində Azərbaycan da bu daxili istehsalın tütünçülüyün inkişaf etməsinə köməkini göstərdi və Azərbaycanda ilk tütün fabriki də Nuxa şəhərində meydana gəlməyə yəni şəkildə meydana gəlmişdi. Bilənə keçən dövrümüzdən bilirik ki, Azərbaycanda qızıl boya istehsalı da genişlənmişdi, çünki Moskvanın toxuculuq fabriklərinin qızıl boyu olan tələbatı var idi. Bu Azərbaycanda qızıl boya istehsalının güçsəlməsinə səbəb olmuşdur. Ən çox da Kubakaq əsas bu sahə üzrə ixtisaslaşmışdır. Ancaq 1869-cu ildə süni boya alariz ixtira edirdi. Alarizin ixtira edir. edilməsi, neçədə 1869-da süni boya aladizin ixtira edilməsi qızıl boya təsərrüfatının tənəzzülünə gətirib çıxartmış oldu. Deməli, qızıl boya təsərrüfatı nəyə görə tənəzzül etdi? Çünki 1869-da süni boya ixtira edilmiş olur. 19-cu əsrin ikinci yarısında Azərbaycanda yeni bitki biçərilməyə başladı. Bu biyan köküdür. Deməli biyan kökünün istehsalı bizdə nə zamandan başladı? 19-cu əsrin ikinci yarısında meydana gəldi. Şəhər biyan kökündən cövhər əldə edilirdi və cövhərlərdən üç sahə üzrə həm toxuculuqda, həm ədrazçılıqda, həm də yeyinti məhsulunda, yeyinti istehsalında, toxuculuq, ədrazçılıq və yeyinti istehsalında dediyim kimi biyan kökündən hazırlanan çöphərdən istifadə edilirdi. 1900-cü ilin ikinci yarısından bu sahə inkişaf etməyə başladı və istehsal edilən məhsullar əsasən Qərbi Avropa və Amerikaya aparılmış olurdu. Üşarə bu dövrdə Azərbaycanın əsas məşğuliyyət sahələrindən bir də maldadlıq idi. Deməli, e, maldadlıq Köçəri maldarlıqla məşğul olurdu Azərbaycan kəntlisi və köçəri maldarları bizə bizdə elatları, yəni tərəkəmələr də deyirdilər, Qaraqalpaqlar da deyirdilər. Onları tərəkəmə yaxud Qaraqalpaq adlandırırlar. Onlar Kür Araz çayı ovalıqlarında, Qarabağda, Muğanda və Şirvanın bir hissəsində yaşayıdılar. Çar hökumətinin zamanında bu tərəkəmələrin, yəni Qaraqalpaqların otlaq sahələrinin bir çox hissələri əllərindən alınmışdı. Sovet hökumətinin zamanında isə Onlar demə olar ki, bir çox istəyisi onlar mərkəzi Asiya sürgün edilmiş oldu. Yəni bizdə köçəri maldarlara sonradan nə dedilə tərəkəmə, yaxud da ki qaraqalpaq deyilməyə başlandı. Azərbaycanda çar hökuməti əsasən iki adda vergi alırdı. Mal cəhət vergisi, məhsul və yaxud da ki pul vergisi idi. Sudan istifadə günə bəhrə vergisi alırdı. Və bu dövrdə çar hökuməti Azərbaycan xalqına inanmırdı. Yəni onu ordiyə getməsinə imkan vermirdi çünki onlar qorxurdular istəmedilər Azərbaycan xalqı orduya getsin Buna görə də onlar orduya getmək əvəzinə əskərli yaşına çatmış olan kişilərdən 3 il müddətinə vergi yığmağa başladılar. Bu neçənci ildə oldu? 1887-ci ildən çar hökuməti Azərbaycanlıları orduya aparmaq əvəzinə onlardan 3 il müddətinə hərbi vergi almağa başladı. Bildiyimiz kimi Azərbaycanlılar sıravi insanlar orduya getmirdi. Yalnız təkcə ali müsəlman silkinin nümayəndələri orduya gedə bilərdi. Yerdə qalanlar orduya getmirdilər. Şəhərlə dediyimiz kimi kəndlə təbəqələşmə getmişdi və bu təbəqələşmə nəticəsində Azərbaycan da deməli üç cür artı kəndi təbəqələri meydana gəlmişdi. Hansıdır? Torpaqsız, az torpaqlı və ə, bir də ki, nə? Orta kəndli idi ki, burlar qolçumluq kəndlərinə bölünmüş oldu. İndi isə mən gəlin sizə 19-cu əsrin ikinci yarısında Azərbaycan da olan neft sənayesi haqqında məlumat vermək istəyirəm. Yəni Azərbaycanın sənaye müəssisələri haqqında danışmaq istəyirəm. Fənal Azərbaycan da bildiyimiz kimi 19-cu əsrin ikinci yarısından müxtəlif sahələrə əsasən mis istehsalına, neft sənayesinə, onun sonra əlvan metalurgiyadır, ipəkçilik bu sahələrə maraq artmışdır. Əsasən hansı sahələr? Əlvan metalurgiya, neft və ipəkçilik sahəsinə daha çox geniş maraq artmağa başlamışdı. Bu dövrdə Azərbaycanda 4 sahə iltizama verilirdi. Bular hansılar idi? Bular neft idi, duz idi, balıq idi və zəyyə yataqları idi. Bular deməli olar ki, iltizama verilirdi. Hansı? Neft, duz, balıq və zəyyə yataqları iltizama verilmiş olurdu. Yəni iltizam nə deməkdi? Bir işi öhtəsinə götürmək, yerinə yetirmək mənasında işlənir. Amma iltizam sistemi bu sahələrin inkişafına imkan vermirdi. Çünki iltizama götürmüş, icarəyə götürmüş insan bu torpağın gələcəkdə onun əlində qalıb qalmayacağını bilmirdi. Ona görə də bura elə çox geniş kapital cəlb etmirdi və daha çox buranı istismar etməyə, daha çox gəlir əldə etməyəcək göstərirdi. İltizamə verilən sahələrdən biri də balıqçılıq sahəsi idi. 1829-cu ildə balıq sənayesində iltizam sistemi ləğv edilir və 1829-cu ildə balıqçılıq sayəsində Salyan Xəzinə Qəyyumluğu yaranır. Deməli, balıq sayəsində Salyan Xəzinə Qəyyumluğu nə zaman yarandı? 1829-cu ildə yaranır. İltizamə verilən sahələrdən biri də duz istehsalı idi. Azərbaycan da 2 formalı duz çıxarılırdı. Biri narın duzuydu. Yəni ki, göllərdən yığılan nar, bir də daş duzuydu. Narın duz hər də çıxarılırdı. Narın duz çıxarılırdı Abşeronda, Ağcaqəbədə və Cavadda. Bu ərazilərdə narın duz çıxarılırdı. Daş duz isə Naxçıvanda çıxarılırdı. Naxçıvanın Cəhri, Süs, Şıxmahmud kəndlərində, Cəhridə, Süstə və Şıxmahmudda daş du çıxarılmış olurdu. 1868-ci ildə Naxtəvandakı duz mədənlərində kəndlərin məcburi əməyi ləğv edilmiş olur yalnız bu dövrdə neftə maraq az idi. Neft az çıxarılırdı və neftin az çıxarılmasının 19-cu əsrinə 1-ci yarısında neftin az çıxarılmasının müxtəlif səbəbləri var idi. İndi gəlin görək bu səbəblər hansılardır. 1-ci növbədə feodal əsrim münasibətləri var idi. Deməli neftin aç çıxarılmasının səbəbləri feodal əsrlə münasibətlərin olması, iltizam sisteminin mövcud olması, neft emal edən zavodların az olması, məcburi əməyin mövcud olması. Bax bu 4 dənə sahə, feodal əsrlə münasibətlərin olması, iltizam sisteminin mövcud olması, məcburi əməyin mövcud olması, neft emal edən zavodların azlığı, bunlar neft məalının, neftin aç çıxarılmasını yətirib çıxartmış olurdu. Dünyada ilk dəfə olaraq buruq üsulu ilə neft quyusu ilk dəfə olaraq Azərbaycan da oldu. Belə ki, 1848-ci ildə Simyonov bibehəbədə buruq üsulu ilə ilk neft quyusu çıxar qazdır. Deməli, dünyada ilk buruq üsulu ilə neft quyusu Nə zaman qazılıb? 1848-ci ildə rus mütəxəssisi Simyonov tərəfindən Biheibətdə dünyada ilk buruqsu neft quyusu qazılır. Bundan yalnız 11 il sonra, yəni 1859-cu ildə Amerikada qazılır. Deməli, ilk dəfə bizdə 1848-də, ondan 11 il sonra isə, yəni 1859-da isə Amerikada qazılmış olur. Uşaqlar, Azərbaycan da kapitalizm münasibətlərinin sürətli inkişafı 19-cu əsrin ikinci yarısına təs təsadüf edir. Deməli, kapitalizmin sürətli inkişafı nə zamana? 19-cu əsrin ikinci yarısına təsadüf edir. Bunun da səbəbləri nə idi? Belə ki, 19-cu əsrin 60-cı illərindən Rusiyada neftdən sənaye məqsədilə istifadə edilməyə başlandı. Deməli, nə oldu? 19-cu əsrin 60-cı illərində Rusiyada neftdən sənaye məqsədi ilə istifadə edilməsi Azərbaycanın neft sənayesində olan marağın artmasına səbəb olur. Deməli nə oldu? Nə zamandan? 19-cü əsrin 60-cı illərindən Rusiyada neftdən sənaye məqsədlə istifadə edilməsi Neft sənayəsinin olan marağın artmasına səbəb oldu. Bu Azərbaycan da daha çox marağa səbəb oldu. Çünki bizdə ucuz iççi qüvvəsi çox idi. Neft ehtiyatları əsas çox bol idi və bir də ki Rusiyanın özündən neft yataqları aşkar edilməmişdi. Ona görə də Azərbaycan neftinə olan maraq artdı. Deməli sənaye məqsədlə istifadə etmişin illərdən başladı. Rusiyanın özündən neft yataqları aşkar edilməmişdi. Bizdə neft nefli torpaqlar, dinc maddələrə həttən dəmaləş polu idi və bir də ki, bizdə ucuz itici qüvvəsi var idi. Ona görə də Azərbaycan da 60-cı neft sənayəsi çox sürətlə inkişaf etməyə başladı. Azərbaycanın ilk dəfə olaraq neft emal edən müəssəsə 1859-cu ildə Balaxanı da açılır. İlk ağ neft emal edən müəssəsə nə zaman zavod nə zaman açıldı? 1859-cu ildə 1859-da Azərbaycan da birdən nə oldu? 1859-cu ildə Şamaxıda zəlzələ baş verdiyindən Şamaxı quberniyasının mərkəzi Bakıya köçdü və buna görə də Şamaxı quberniyası indi Bakı quberniyası adlanmağa başladı. Deməli 1859-cu ildə Kokoryevinə Quboni bunlar rus sahibkarlarıdır. Onlar Balaxanıda ilk dəfə onlara ağ neft zavodunu açmış olurlar. İkinci belə bir zavodu Gürcü Əccadçı açdı. Belə ki 1861-ci ildə Gürcü mütəxəssisi olan Vitdi Pirallahı da parafin zavodunu açır və bu parafin zavodunda parafin, parafin şamı və parafin yağı istehsal edilirdi. Deməli, ikinci müəssəni kim vitdi? Açdı, o gürcü idi. 1861-də Pirallahı da parafin zavodunu açır. Bəs Azərbaycan sahibkarından kim belə bir zavodaçdı? Azərbaycan sahibkarının ilk dəfə olaraq Cavad Məlikovdur ki, o 1863-cü ildə o da Ağneft zavodunu açmış olur. Deməli, Azərbaycan sahibkarı kim oldu? Cavad Məlikov 1863-cü ildə Ağneft zavodunu açmış olur. Onun zavodunda ilk dəfə olaraq soyuducu sistemindən, soyutma sistemindən istifadə edilməyə başlayır. Şunu dedim ki, bu dövrdə Azərbaycanda Neftdə az çıxarılmasının səbəblərindən biri məcburi əmək idi, digərsə iltizam sistemi idi. Məcburi əmək neft sayəsində 1864-də ləğv edildi. Yəni 1864-də Balaxanı kəndlərinin məcburi əməyi ləğv edildi, amma hələ ki iltizam sistemi qalırdı. Və bu iltizam sisteminin olması nəyə səbəb oldu? İltizam sistemi bilirsiz nədir? Neftli torpaqların icarəyə verilməsi. Məsələn, bu günlərin mən neftli torpağımı icarəyə götürürdüm və buranı 2 illiyə, 3 illiyə icarəyə götürdüm, amma 2-3 ildən sonra bu torpağı məndə qalıb qalmayacağını bilmirdim. Ona görə də mən burada yeni texnikadan istifadə etmirdim və yaxud da ki bura çox güclü kapital qoymurdum. Çünki mənim məqsədim burdan daha çox məhsul istehsal etməyi idi. Çünki bilmirdi bu torpaq gələcəkdə mənim olacaq, olmayacaq. Ona görə də iltizam sisteminin mövcudluğu neft sənayesində yeni texnikaların istifadəsinə imkan vermədi, iri həcmli kapitalın qoyuluşuna da imkan vermirdi. Və buna görə də 1872-ci ilin fevral ayında çar hökuməti Azərbaycanda neft sənayesindəki deməli iltizam sisteminin ləğv edildi. Deməli iltizam sistemi neft sənayesində nə zaman ləğv edildi? 1872-ci ilin fevral ayında ləğv edildi. Bu nəyə səbəb oldu? Nəticədə neftli torpaqlar, iri həcmli neftli torpaqlar satışa çıxarıldı. Neft sənayesində iri kapital qoyuluşu baş verdi. Neft quyularının kazılmasında buruq və zərb zərbə üsulundan istifadə edilməyə başladı. Nəticədə neft sənayesində sənaye çevrilməsi baş verdi vədir. Deməli, iltizam sisteminin ləğv edilməsi ilə 19-cü əsrin 70-ci illərində Azərbaycanın neft sənayəsində sənaye çevrilməsi baş verdi. Əgər iltizam sistemi 72-nin fevralında ləğv edildisə, nefli torpaq sahələri 1872-nin dekabrında satışa çıxarıldı. Deməli, nə zaman fevralda iltizam sistemi ləğv edilir, dekabr ayında nefli torpaq sahələri satışa çıxarılmış olur. Bu torpaqları neft mədənlərinin nefli torpaq sahələrinə ilk növbədə Rus və xarici tacirlər almış oldu Azərbaycandan. İlk xərradcıda Azərbaycan milyonçusu, deməli Hacı Zeynalabdin Tağıyev iştirak edir ilk xərradcıda. İndi gəl görən Azərbaycanın neft milyonçularına kimi tanıyırıq biz. Bunlardan biz Hacı Zeynalabdin Tağıyevi tanıyırıq, məşhur Azərbaycan milyonçusudur, xeyriyətçisidir. Sonra Murtuza Muxtarov var, Musa Nağıyev və Şəmsə Əsədullayev və bunlar Azərbaycan neft sənayesində ən məşhur Və deməli sahibkərləri kapitalistləri burjuaz cası hesab edilir. Ruslardan kim var? Ruslardan Kokoryev, Qubeynin burlar qardaşı idilər. Bildiyimiz kimi onlar 1859-cu ildə Balaxanada ağ ne zavodunu açmışdılar. Sonra Shubayev var idi, Bgendrof var idi. Burlar rus sahibkarları idi. İndi gəlin görək xarici şirkətlər bizə neçə ənci ildən gəlməyə başladı. Bilək ki ilk dəfə olaraq Neft sənayəsi üzrə xarici şirkətlərdən Nobel şirkəti bizə gəlib. Nobel şirkətləri əslən bunlar İsveç təbəələridirlər. Onlar 1879-cu ildə Bakıya gəldilər və burada Nobel qardaşları şirkətini yaratdılar. Deməli, ilk xarici şirkət neft sənayəsi üzrə ilk xarici şirkət hansıdır? Nobel şirkətidir. 1879-cu ildə onlar gəlib Nobel qardaşları şirkətini yaraddılar. İkinci gələnlər fransızlardır. Belə ki, Rothschild 19-cu əsrin 80-ci illərində Rothschild fransız idi. O Bakiyə gələrək burada e, Rothschild şirkətinin əsasını qoydu. Deməli, Rothschild fransızdır. 19-cu əsrin 80-ci illərində Rothschildin simasında fransız kapitalı Bakiyə gəlir. 90-cı illərdə isə Qupartın Iı, deməli vasitəsilə ingilis kapitalı Vuşa u şirkəti gəldi bizə. Deməli 79-cu ildə Nobel şirkəti, İsveçlər, 80-ci illərdə Roche şirkəti Fransızlar, 90-cı illərdə isə Qupartın başçılığı altında Vuşa u şirkəti ilə ingilis kapitalı Bakıya gəlmiş olur. Şuna görə də 1873-cü ildə Azərbaycanda hansı hadisələr baş verdi? Neft sənayəsi üzrə 1870-ci ildə Azərbaycan da 4 sahə üzrə, neft sənayəsində 4 böyük bir iş görülür, tədbir görülür. Bunlar hansıdır? Neft çıxarılmasında ilk dəfə buxar mühərrikinin 1873-də istifadə edilməyə başlandı. Neft sənayəsində ilk dəfə fabrik zavod mərhələsinə keçirə xətdi sənaye çevrilməsi baş verdi neft sənayəsində. İlk dəfə olaraq bu dövrdə neft quyusu fontan verdi 1873-də. Nəhayət Fəhlə şəhəri olan Qara şəhər adlanan neft rayonu, Fəhlə rayonu olan deməli rayon yaranmış ol. Yəni Qara şəhərindəki Qara şəhər adlanan Fəhlə rayonu yaranır 1873-cü ildə. Mən 73-cü ildə olmuş hadisələri mən sizə dedim. Dünyada uşaqla neft daşıyan ilk tankerdə Azərbaycan da meydana gəlib. Belə ki 1878-ci ildə Nobel şirkəti Xəzər dənizinə bir tanker gətirir. Bu gəmidir ki, bununla ilk dəfə orada dünyada neft daşımağa başladılar. E, neft daşıyan tanker idi. Bu tanker Bakı ilə Həşdərxan arasında hərəkət edirdi. Bu tankeri Zoroastr adlandırırlar. Yaxud da ki, bu tankeri Zəhrdüşdə deyirlər. Deməli, ilk dəfə dünyada tanker tipli gəmi də məhz Azərbaycanda meydana gəldi. Bunun o belə şirkəti 1878-də gətirdi. Bakı-Həşdərxan arasında işləyirdi. Zoroastr yaxud da ki, Zəhrdüşdə adlanmış olurdu bu neft tankeri. Azərbaycanda ilk neft kəməli də 1878-ci ildə yarandı. İlk neft boru kəməli 1878-də meydana gəlir. Uşaqlar, dünyada ilk, e, deməli, e, dəmir yolu 1825-də İngiltərədə yaranıb. İlk dəmir yol 1825-də İngiltərədə yaranırsa, Azərbaycanda isə ilk dəmir yolu 1880-ci ildə çəkildi. Deməli, ilk dəmir yolu xətti bizdə nə zaman? 1880-ci ildə çəkildi. Mədənlə zavod arasında neft daşımaq üçün ilk dəmir yolu çəkilmiş olur. 1884-cü ildə Bakıda Neft sahibkarlarının belə bir təşkilatı yaranır. Deməli, neft sənayətçiləri qurultayı təşkilatı yaradılır. Bu təşkilat nə zaman yarandı? Bu təşkilat 1884-də yaranır. Məqsəd neft sahibkarlarının dövlət qarşısında maraqlarını qorumaq və onların gəlirlərini artırmaqdan ibarət idi. 1893-cü ildə Petroburqda, deməli 1893-cü ildə Petroburqda neft sahibkarları, Bakı ağneft sənayətçiləri e, ittifaqını təşkilatını yaradırlar. Deməli, Bakı ağneft sənayətçiləri ittifaqı harda yaradıldı? Necədə yarandı? 1893-cü ildə Petroburqda yaranır. Və bu Bakı ağneft sənayətçilər ittifaqı nə məqsədlə yaranmışdı? Bu məqsədlə yaranmışdı, cəhəllər. Dünya bazarında ağneft satışını Amerikanın Standard Oil şirkəti ilə bölüşdürdülər. Yəni dünyada ağnefti Azərbaycandakı olan bu Bakı Ağnes sənayətçiləri ittifaqı ilə Standard Oil şirkəti dünyada ağne satışının öz aralarında bölüşdürmüş olurlar. Ancaq daxili ziddiyyətlər üzbatından bu Bakı Ağne saneyçləri ittifaqı 1897-ci ildə dağıldı. Deməli 93-cü ildə yarandı və 1897-də nəyə görə dağıldı? Daxili ziddiyyətlər üzbatından dağılır. Dədim ki, bu təşkilat da yaratmaqda əsas məqsəd dünya bazarında ağ neft satışını standart oil şirkəti ilə bölməkdən ibarət idi. Şular Azərbaycan da neftin həddən artıq bol olması ucuz itci qüvvəsi və yeni texnikalardan istifadə edilməsi nəticəsində Azərbaycan 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində Amerika Birləşmiş Ştatlarını keçərək neft istehsalında görə dünyada 1-ci yerə çıxır. Deməli nəyə görə çıxdı? Neftli torpaqların zənginliyi, ucuz itci qüvvəsi və yeni texnikalardan istifadə etmək nəticəsində Azərbaycan 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində nə etdi? Amerika Birləşmiş Ştatlarını öttdü və dünyada birinci yerə çıxmış olur neft istehsalı və onun satışına görə. Buna görə də Bakı şəhəri də məhz o dövrlərdə Xəzər dənizi sahilində ən böyük limana çevrilir. Deməli bu bizim Azərbaycan dövrü haqqında olan məlumatlarımızdır. Sağ olun.